Salam şagirdlər. Bu gün biz sizinlə e, keçmiş illərdə qəbula düşmüş sual tipləri haqqında danışıb, həmin tiplə olan sualların izahını bir-bir paylaşacağam, sizinlə bölüşəcəm. İzləməyə davam edin, çünki e, imtahan qabağıdır artıq hər birimizə qısa yaddaş e, köməyi lazım olacaq ki, imtahana getməmişdən qabaq, həm sınaxa getməmişdən qabaq. Məncə bu sizin üçün çox səmərəli bir üsul olacaq. İndi baxaq hesablamaya. Deyir ki, kök altında 27 - 5 kök 3 * kök 3. Bu birinci qrup sualdır. 99-cu ilin qəbuludur. Yazsa və işlətsək görər ki, kök 27 - 5 kök 3 * kök 3. Birinci növbədə biz irrasional ədədi kök altından bacardığımız qədər kiçildib çıxarda bilərik. 27-ni necə yazmaq olar? 9 * 3 şəklində əstd x - 5 kök 3 vora 3 kök 3. Eee 9 kök 3 9-dan çölə çıxır 3. İçəridə 3 qalır çünki 9 3-ün kvadratı idi. - 5 kök 3 vora 3 kök 3. 3 dənə kökülsəm 5 dənə kökütün çıxanda -2 kök 3 edir vırırıq kökçə. Biz qaydada öyrənmişik ki, kök altında cədətləri bir-birinə vıranda kökrə ixtisar olunur və kök altındakı ədəd qalır. Yəni belə deyim, kök 3 kök 3-ə vurduqda 3 qalır. -2 vursun 3 bərabər də 6. Növbəti sualda çözürəm sizə.